Nəsimi rayonu Abbasiyyə küçəsi 53-də hal-hazırda bu formada təzyiqlər göstərilir. İnsanlara təzyiq edilir. Müharibə şəraitində yaşayan bir dövlətin gör içində yaşayan kimlər var ki, bu insanlara belə təzyiq göstərir. Bu halda görürsünüz da insanlar nə vəziyyətdədir. Xahiş edirəm çəkin. Təhqir eləyirlər. Təhqir eləyirlər, təhqir eləyirlər. Sonra təzyiqlər göstərirlər. Mənim anam bu dəqiqə başımda şiş var. Xəstədir. Ona baxmayaraq təzyiq göstərirlər. Yıxdı məni, itələdi, yıxdı məni. Bu belə olar mı? Gör nə vəziyyətə düşmüşük biz. Xahiş edirəm. Heç kim bizə kömək eləmir burada. Hal-hazırdakı vəziyyətə görə heç kim kömək eləmir. Şirkət tərəfindən ümumiyyətlə təzyiq göstərilir bura. Polislər çağırılır, xahiş edir polislər bizə kömək eləsin, amma kömək də eləmirlər. Bəs bu necə olar? Kulu bir oğlan idi, itələdi məni, yıxdı. Söz söydü mənə, biri Bahadır idi, onu tanıyıram. Bir dənə kalistiklu balaca boy oğlan idi, itələdi məni, yıxdı. Söz söydü mənə, təhqir elədi məni. Ağzında gələn sözləri söydü. Əl qaldırdı mənə, itələdi, küçənin ortasında yıxdı məni. Tələblər nədə xanım, nə etmişsiniz? Mənim evimi sökür, mənim körpələrim var içində. İçəridə yaşayır. İçəridə 2 dənə mənim, 3 dənə körpəm var. Deyirik divarı sökmə, o divar evin divarıdır. Heç nəyə baxmırsın, mənim içəridə 4 yaşında, 3 yaşında körpələrim var. Əl qaldırdı mənə, itələdi məni, küçənin ortasında yıxdı. Kompensasiya üçün danışmaq... Heç nə, heç bir söhbət yoxdur. Mən sökəcəm deyirsən də görəsən. Sən ol, mən də mən olun. Gör, sökəcəm yoxsa yox. Mən tanımıram, heç biri tanımıram. Biri bənə Gloria Palastı, Bahadurdu birinin adı. Birinin adı da Bəxtiyardı, bir dənə də oğlandı. Büyün görmüşəm mən onu kimdə. Aydındı, mənim üstümə hücum elədi biri. Dedi, mən söküm, sən də gör. Sən ol, sən kimsən deyil. Mən söküm, sən də sök. Bazıq çıxıb ki, mani olsun ki, bunun hasarı sökülməsin. O Bəxtiyar deyilən yerdən kərpiçi götürüb hamısını gözünə, öz keçəl başına vurur, partladır ki, öldürün məni, döyün məni. Nədir ki, şərrəsin ki, biz onları daşlamışıq. Bu müharibə vəzən nə baş verir burada, nədir? Biz insanlar, bax, prezident dəfələrlə deyibdir, bu evlər alınırsa, kim ev istəyir, ev verin, pul sənə də pul verin, insanları razı salın. Bunlar bizi razı salmaq istəmir. O tərəf razılaşıb, evə razılaşıb çıxıblar, biz razı döyülük. Biz deyirik, kompensasiya verin, çıxaq. Amma bunlar heç bir məhəl qoymurlar bizə. Elə uçura-uçura gedirlər, elə belə bəllidir ki, elə biz evin içində yaşı-yaşı başımıza uçurdub, özlərinə burada biznes quracaqlar, vəssalam. Saymı, yazılıb, hər yerə yazılıb, Milli Məclisə yazılıb, bu deputatımızın xəbəri var. Dəfələrlə deyib, arxanızdayıq, hələ ki, indi burada yoxdur, ona da demək lazımdır gəlsin. Onlar da deyir, insanları köçürdün, sonra sökün, dağıdın buraları. Sən bax, polis çağırdınız, nə baş verdi? Polis heç nədə, mən o tərəfdə idim. Polis gəldi, onların tərəfində idi. Polis onların tərəfində idi. Yəqin maddi maraqları var da, bacı. Polisin gözünün qabağında bunu vurub, döyüb, öldürürlər. Polis niyə bunu qorumur? Keçən dəfə də o Səringül xanım var. Onu qəşəcə döydülər, qolu göyərdi, qıçı göyərdi. Aparıb yazıb verib şöbəyə. İndi də suda eksport eləyiblər onu da. Ondan da başqa kimisə gəni döymüşdülər. Döyə-döyə gedirlər, insanları qırışlayırlar. Bizə erməni lazım deyil ki. Deyə ermənilər bu örmüzdədir. Vəssalam. Qardaş, burada biz Abbas Səhət 53-də yaşayırıq, Nəsim rayonu. Deməli, burada insanlar içində yaşaya-yaşaya təzyiq göstərməklə yaşayış yeri olaraq. Yəni, onların öz sahələri əslində təmizlənməlidir, sonra orada tikinti getməlidir. Öz şərtləri ilə təzyiq göstərərək insanların evin başına sürürlər. Nə qədər də deyirik, hansı orqana da deyirik, gəlirlər, bizim başımızı qatırlar, eyni qaydada həmin evləri sökürlər. Ona görə də biz sizdən xahiş edirik ki, bizim səsimizi bizim möhtərəm prezidentimizə çatdırasınız. Bir razılaşma əldə olunur mu tikinti aparan şirkətlər? Onlar ancaq öz şərtləri ilə razılaşır. Heç bir insanın şərtlərinə razılaşmıyor. Vəssalam. Xahiş edirik bizim bu səsimizi bizim möhtərəm prezidentimizə çatdırasınız.